Bugün Lənkəranda 20 yanvar faciəsinin 29-cu il dönümü ilə bağlı Ümumrayon anım tədbiri keçirilib. Səhər saatlarından başlayan ümumxalq ziyarətində rayon rəsmiləri, hərbiçilər, şəhid ailələri, müharibə və əmək veteranları, ictimaiyyətin nümayəndələri gələrək ölkəmizin müstəqilliyi və suverenliyi uğrunda canını fəda etmiş şəhidlərin məzarı önünə gül çiçək dəstələri düzdülər. 1990-cı ilin yanvar qırğını nə qədər faciəli olsa da, Azərbaycan xalqının iradəsini, milli azadlıq uğrunda mübarizə əzmini qıra bilmədi. Həmin müthiş gecədə həlak olan vətən oğulları Azərbaycanın tarixinə parlaq səhifə yazdılar. Xalqın milli azadlığı, müstəqilliyi üçün yol açdılar. Bugün müstəqil Azərbaycan dövlətinin tarixinə qanlı 20 yanvar faciəsi xalqımızın şərəf və qəhrəmanlıq səhifəsi kimi yazıldı. İyirmi yanvar hadisələri xalqımızın qəhrəmanlıq tarixidir. Xalqımızın milli istiqlaliyyət uğrunda mübarizəsinin ən bariz səhifələrindən biridir. Bizim yetişməkdə olan gənc nəsil üçün vətənpərvərlik məktəbidir. Ömrümüzdən keçən bu 29 il doğrudan da 20 yanvar hadisələrinin mahiyyətini gözümüzün qarşısında daha yaxşı açılmağına bir şərait yaradıb. 20 yanvar hadisələri məhz bütün dünyaya bir xalqın öz azadlığı uğrunda canını, qanını qurban verməyə hazır olduğunu nümayiş elətdirən bir hadisə idi. 29 ildən sonra çox maraqlı bir hadisəni mən qeyd etmək istəyirəm ki, biz bu hadisənin canlı şahidləri olmuşuq. Amma indi gələn nəsil 20 yanvar qəhrəmanları haqqında elə danışır, sanki onların hər birini tanıyırlar. Biz xalqımızın hər bir balasına, hər bir övladına bu hadisənin mahiyyətini öyrədə bilmişik.